Bugün Füzuli şəhərinə növbəti köç karvanı yola salınıb. Bu mərhələdə Füzuliyə 115 nəfər olmaqla 27 ailə köçürülüb. Doğma yurda qayıdan Füzuli sakinləri vətənə qayıdışın sevinç hisslərini, xatirələrini üzlərində təbəssümlə danışdılar. Çox sevinçliyəm, çox sevinirəm. Yəni həsrətində olduğumuz torpaqlardır. Buna görə də şəhid analar qarşısına baş əyirəm, olan oğullar canından keçib. İgid vətənpərvər oğullarımıza təşəkkürümü bildirirəm və cənab prezidentə təşəkkür edirəm ki, yəni biz ora köçəcəyik, gözəl yaşayacağıq inşallah. Ürəklənirəm ki, 30 ildən sonra daha ki qayıdıram öz torpağım. Evlatlarımla çıxmışdım, nəvələrimlə qayıdıram. Allah qoysa vətənə gedirik, çox şadıq, sevinirik. 30 il bundan qabaq çıxmışıq, sevinə-sevinə gedirik. Ona görə prezidentimizə, ordumuza, xalqımıza minnətdarıq. Sevinç hissi yaşayırıq. İnşallah biz də tezliklə gedərik o ana torpağımıza. Oradan çıxanda balaca körpə uşaq idik, amma indi gedəndə özümüz uşaqlı gedirik. Bizə də nəsib olsun inşallah. Mən 32 ildir oradan çıxmışam. Hal-hazırda öz torpağıma qayıdıram. Arz eləyirəm ki, bu üzümüzə gələn bayramı da öz torpağımızda qeyd eləyə. Allah şəhidlərimizə rəhmət eləsin. Öz torpaqlarımıza qayıdırıq, öz evimizə, öz eşiyimizə, öz yurdumuza qayıdırıq. Bu sevinci dillə demək mümkün deyil. Allah dəmir yumruğu həmişə yuxarıda eləsin. Başımız uzaq olsun. Bu sevinci bizə yaşadanların qarşısında baş əyirik. Bugün əsgər kimi döyüşə gedən, bugün şəhid kimi şahinşah olub, sevinci gözlərdə yaşat sevilib, həsrəti dodaqda aman an olub. Vətəndən müqəddəs haram var haram, sağaldı Şuşada olduğu yaram, zülmətin bağını gülləli yaram, bu sabah bir ayrı bir sabah olub. Xatırladaq ki, indiyədək Füzuli şəhərində 527 ailənin daimi məskunlaşması təmin edilib. Şəfəq Abbas, Pərviz İlqaroğlu, Space Xəbər.